Vətən müharibəsi iştirakçı, xüsusi təyinatlı mənsubu Sadiq Hüseynov 30 sentyabr 1989-cu ildə Ağdam rayonunun Təzə kəndində anadan olmuşam. Mən 2007-ci ildən 2022-ci ilə qədər Azərbaycan Respublikası Silahlı Qüvvələrinə xidmət etmişəm. 2008-ci ildən xüsusi təyinatlı qüvvələrdə gecə kimi xidmətimi davam etdirmişəm. Xüsusi təyinatlı qüvvələr mənim üçün əl çatmaz, qürur verici bir silahlı qüvvələ idi. Bu arzuma da mən çatdı. Xüsusi təyinatlı qüvvələrə seçildim. Kursa 350 nəfərlə başladıq. Kursu 21 nəfər qutardı. 21 nəfərin içində bir də mən idim. Kursu qutarandan sonra xidmətə davam etdirdim. Xidmətim boyu yəni ən böyük arzum 30 ildən artıq düşmən işğalına qalan torpaqlarımızı azad etməkdir. Təlimlərdə tər, döyüşdə zəfər deyiblər. O psixologiyadan həmişə xidmət edirdim. Sentyabrın 27-sində düşmənin təxribatı nəticəsində, yəni Ali Baş Komandan bütün orduya döyüş əmri verdi. İlk döyüşümü Kəlbəcər istiqamətindən, Murovdağ istiqamətindən başladıq. Murovdağ istiqaməti bizim üçün əhəmiyyətli bir yüksəklik idi. Çünki düşmənin əsas qüvvəsi orada yerləşmişdi. Düşmənin demək olar ki, onurğa sütunu idi Murovdağ yüksəkliyi. Düşmənin onurğa sütunu yəni sındırdıq. Düşmənin ordusunu məhv elədik. Tapşırığa uyğun olaraq digər rayonlarımızın azad olunmasına hərəkət elədik. Kəlbəcərdən sonra birinci Füzuli rayonu oldu. Füzuli rayonunda yenə düşmən artilleriyası, minatanları daha çoxdur. Amma buna baxmayaraq biz çəkinmədən düşmən üzərinə gedirdik. Hətta belə orada dəfələrlə yəni olurdu ki, məsələn yaralı olurdu. Yaralı yəni bizim bir dənə məqsədimiz, bir dənə amalımız vardı ki, İşğal olunmuş bütün torpaqları azad edir. Əsas da yəni başda Azərbaycan tacı olan Şuşa şəhərini. Bütün yaralı yəni deyir ki, məni qoyma, məni də özü ilə apar, yəni Şuşaya apar. Yəni ən böyük arzumuz, məqsədimiz Şuşaya çatmaq idi. Füzulidə də, yəni digər rayonlarda da yəni bütün yaralarımız eyni sözü deyirdi. Füzuli azad olunandan sonra digər rayon Xocavənd azad olundu. Xocavənddən sonra yəni düşmənin onurğa sütunu olan yəni Hadrut qəsəbəsinin alınması planlandı. Hadrutun alınmasında yəni mən iştirak eləmişəm. Biz axşamdan Hadrutun içinə irəlilədik. Yəni sabah açılana düşmən artıq çaşbaş içində idi. Çünki səhər açılana artıq gördük ki, Azərbaycan ordusu artıq Hadrutdadır. Yəni onlar da inanmırdı. Yəni biz gəlib Hadrut tutarıq. Biz nəhayət Hadrutu aldıq. Azərbaycanın üç rəngli bayrağını Hadrutda dalğalandırdıq. Əsas məqsədimiz Şuşa idi. Yəni hamı ancaq Şuşaya Azərbaycan bayrağını Şuşada dalğalandırmaq idi. Düşmən hiləgərdir, düşmənə yəni etibar eləmək olmaz. Yəni mən öz gözlərimlə onu orada gördüm. Yəni orada biz postda duranda yəni üstümüzə maşın gəldi. Üstündə də maşın üstündə Azərbaycan bayrağı taxılmışdı. Öz maşınımız. Onlar bizə yaxınlaşdı. Yaxınlaşandan sonra görürük yəni o ermənilərdir. Hətta bizə atəş açmağa başladı. Biz onları yerindəcə məhv elədik. Onlardan olardı bir 40-45 yaşında bir kişi idi. Yəni biz küçələri təmizləyirdi. Yəni orada bizim qarşımıza çıxır. Yəni biz ona dedik ki, yəni səni öldürmürük, o silahsızdır, get. Biz onu buraxdıq, getdi. 2-3 saatdan sonra o bizi bir qarşımıza, yəni əlinə silah alıb, o bizi atırdı. Təzə, yəni o bizi atdı. Yəni biz əl silahsız insana, yəni düşmən də olsa belə, yəni biz onu öldürmədik. Onu buraxdıq, amma onlar yəni getdi öz yəni düşmənçiliyini, yəni göstərdi, əlinə silah götürdü. O bizə təzə yəni atəş açdı. Yaşayış məntəqələrindən keçəndə, yəni orada olan insanların sevinci, yəni onlar hamısı yolların qırağına düzülmüşlər. Onlar hamısı Allaha dua edirdi, hamısı əlləri gördülər. Yəni adam onları görəndən həqiqətən yəni fikirləşir ki, yəni sən tək deyilsən. Onu canlı mən görmüşəm.
tapşırıqdan gəlirdik. Orada bütün məktəblərdən gördüm, məktublar gəlirdi. Məktəb payları, hər məktəb məsələn pay yığıb gətirdi. Yəni o məktubları oxuyanda məsələn günün bu gündə mən o məktubları yadımdadır. Məsələn oxuyanda həqiqətən kövrəlirəm. Yəni 7 yaşında uşaq, 8 yaşında uşaq, yəni nələr danışıb, nələr yəni yazmışdı ki, adam onu oxuyanda həqiqətən həm kövrəlirdi, həm də sevinirdi. Yəni məni düşmənlə üzbəüz, yəni tək qoymayıb, xalqım tək qoymur. Daha da qüvvətlənir, daha da ruhlanırdı, düşmənin üzərinə gedirdi. Vətən müharibəsində xalqımızın birliyi nəticəsində şükür Allah, yəni torpaqlarımız azad olundu. Üç rəngli Azərbaycan bayrağı bütün rayonlarımızda, Şuşada, Kəlbəcərdə, Laçında, Ağdamda dalğalandı. Vətən müharibəsində, yəni döyüşüm Şuşa istiqamətində olur. Şuşa istiqamətində yəni, hərəkət edəndə düşmən sınaqlarının nəticəsində yəni mən yaralandım, özümü itirmədim. Həm də mən həkim kimi də fəaliyyət göstərirdim. Bir 30-dan çox yaralıya yəni ilk tibbi yardım göstərmişəm, onun həyatda saxlamışam. Özüm-özümə də ilk tibbi yardım göstərdim. Yəni ilk tibbi yardım göstərdim sonra hətta mən döyüş yoldaşlarıma dedim, yəni məni qoymayın, onsa az qalıb, Şuşada həyatda məni aparın. Mən də özünüzü aparın. Deyirlər, siz çox ağırsınız. Məni təxliyə edirlər. Qələbə xəbərini xəstəxanada eşitdəndə, yəni ağladım. Həqiqətən ağladım. Şükür Allaha qələbə qazandıq. Yəni üç rəngli bayrağımız bütün yerlərə dağılandı. Vətən müharibəsi iştirakçısı kimi yəni fəxr edirəm. Fəxr edirəm ki, mən Azərbaycanın ərazi bütövlüyünün yəni azad olunmasında yəni az da olsa əməyim var. Ali Baş Komandan tərəfindən orden və medallarla tərtib olunmuşam. Yenə də təxris olmağıma, yəni üçüncü qrup əli olmağıma baxmayaraq bu gündə Ali Baş Komandan əmr versə, bu gündə döyüşməyə gücüm çatan qədər, yəni harada fəaliyyət göstərir, hara uyğunamsa, həkim kimi son nəfəsimə qədər Azərbaycan ərazi bütövlüyünün azad olunmasında yəni canımı belə qoymağa hazıram.